بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، الرحمن الرحيم، وصلى الله على نبينا محمد وعلى آله وأصحابه أجمعين. الشيخ تترير المعقد الرابع، صرف الهمة فيه إلى علم القرآن والسنة. دوردنز معقيد، يعني دوردنز باب، دوردنز فصل. İnsanın öz himməsini ilm tədəb edərkən, insan öz himməsini Quran və sünnəyə yönəltməsi, yəni Quran və sünnəni, insanın məqsədi Quranı və sünnəni öyrənmək olması, yəni Quran və sünnəyə həris olması. Sonra şeyh gətirir ki, İnna kullə ilmin nafi'in maradduhu ilə kəlamillahi və kəlami rasulihi sallallahu aleyhi və səlləm. وباقي العلوم إما خادم لهما فيؤخذ منهما تتحقق به الخدمة أو أجنبي عنهما فلا يضر الجهل به. Şeyh gətirir ki, həqiqətən deyir, yəni bütün faydalı elmlərin qayıdış yeri Allah Subhanahu taala kəlamı və onun rəsulunun sallallahu alayhi və sallamın kəlamıdır. Və digər elmlər, yəni bu iki elmdən qalan başqa elmlər ya bu elmə xidmət edən elmlərdir. Və onlardan da, yəni, həmin xidmətin miqdarı nə qədərsə, yəni, o həmin qədər götürülür. Və yaxud da bunlara ayın, bu şey elmə aid olmayan elmlərdir. Və onlardan da cahil qalması insanın, belə deyil, zərər vermir. İnsana zərər vermir Allahın sinə. Ümumiyyətlə, qardaşlar, Allahın sinə. Yəni, məqsəd elm tələb edərkən, insanın məqsədi Allah Subhanahu kitabını və Allah Rasulunun sallallahu aleyhi ve sellem sünnəsini, yəni məqsəd bunları öyrənmədir. Yəni Quran və sünnəni öyrənmədir Allahın. Və digər elmlər var ki, yəni bu elmə, bu iki elmi öyrənməyə xidmət edir. Digər elmlər var ki, bu iki elmi öyrənməyə xidmət edir. Adicə misal üçün ərəb dilinin özü. Ərəb dili özü özündə məqsəddir? Yox, ərəb dili vasitədir. Nə? Quranı və sünnəni öyrənməyə. Görürsən, insanlar var ki, yəni elm tələbində yolu düzgün tutub getmirlər. Görürsən, başlayır ərəb dilini öyrənməyə və yatıb qalır ərəb dilinin üstündə. Yəni, 4 kitabı keçirir, misalsın, Mədinə, yəni bizdə məşhur olan Mədinə kursunda 4 kitab. Onu qutarır, Əcrumiyyəni keçirir, İbn-i Əlfiyyət, İbn-i Məlikü qutarır. Yəni, başlayır əlfiyyələr oxumaq. Yəni, adam ərəb dilindən qırağa çıxmır. Hansı ki, bu məqsəd deyil, yəni bu ondan tələb olunan deyil. Əslində, tələb olunan nədir? Əslində tələb olunan ərəb dilini öyrənib, yəni onu Quran və sünnəni öyrənməyə aparması. Yəni ərəb dilindən məqsəd Quran və sünnəni öyrənməkdir. İnsan ilk vaxtlarında 4 kitabı öyrəndisə, artıq yəni başlamalıdır, yəni digər elmdə müqəddimə olan digər kitabları oxumağı öyrənməyə alınsın. Və sonra Əcrumiyyəni götürərsə artıq, misal üçün ərəb dilində yəni bu. Artıq ona yəni müəyyən vaxt bəs eləyər həmin Əcrumiyyəni götürməsi, ona müəyyən vaxt bəs eləyər, kifayət eləyər ki, o yəni elmdə digər elmləri də öyrənsin Allahın sinə. Və sonra artıq əgər İbn-i Məlik, Əlfiyyət İbn-i Məliki götürərsə ərəb dilində, bu artıq ona yəni kifayət eləyər, bəs eləyər, Allah daha doğrusun bilir. Və digər elmlərdə də həmçinin, yəni insan başlayanda, misal üçün digər elmlər, misal üçün insan usul-i fiqdə başlaması, bunlar hamısı insan usul-i fiqə öyrənməsi, bunlar hamısı yəni, əsas olan elmlər, bunlar hamısı vasitədir. Yəni insan başlayır, misal üçün öyrənməyə və qapılır qalır həmin elmin üzərində. Bunlar hamısı vasitədir, nəyi Quran və sünnəni öyrənməyə Allahın sünnə. Və insan bu şeyx burada gətirdiyi kimi həmin elm, bunlar bu iki elmə xidmət edən elmlərdir. Yəni insan bu elmləri öyrənməklə, yəni Quran və sünnəni başa düşmək üçün bu elmləri öyrənməli Allahın sinə. Və onlardan da müəyyən miqdarda, lazım olan miqdarda götürür. Yəni insan ərəb dilindən Quran və sünnəni başa düşmək üçün lazım olan miqdarda götürür Allahın sinə. Sonra digər elmlər var ki, ümumiyyətlə belə deyək, şəri elm deyil. Yəni şəriət elminə aidiyyəti yoxdur. Və həmin elmlərdə də, misal üçün, insanın bilməməsi ona zərər verməz Allahın. Və elə elmdə var ki, ümumiyyətlə, haram bir elmdir. Haram olan elm var, elə bir elmdə var ki, ümumiyyətlə, haram elmdir. Yəni, insanın həmin elmi öyrənməsi haramdır. Misal üçün, sehir kimi. Sehir özü-özlüyündə elmdir. Lakin həmin elmi öyrənmək nədir? Haramdır. Həmin elmi öyrənmək haramdır Allahın sinə. Və sonra şeyx gətirir ki, وما أحسن قول عياد الحصبي في كتابه الإلماع العلم في أصلين لا يعدوهما إلا المضل عن الطريق اللاحب علم الكتاب وعلم الآثار التي قد أسندت عن تابع عن صاحبه. Sonra Qadı İyad rəhməhullahın sözünü gətirir şeyx burada İlmiə kitabında onun iki beytini
burada zikr eləyir. Deyir ki, elm deyir ki, iki əsildədir. Və onlar da deyir, el-ilmu fil aslin lə yaduhumə. Elm iki əsildədir. Yəni, iki əsil hansıdır? Quran və sünnədədir. Elm Qurandadır və sünnədədir. Yəni, Allahın kitabı və sünnədədir. Elm Quran və sünnədədir. Və onlar da deyir, yəni, açıq-aşkar yoldan azan bir kəsdən başqası tərk etməz. Elm bu iki əsildədir, Quran və sünnədədir və onları da açıq-aşkar yoldan, yəni doğru yoldan azanlardan başqası tərk etməz. O da hansı ilmdir? İlmul kitab və ilmul əsərilləti qadı usnədə antəbiyyən ansahibi. O da yəni ilmul kitab, yəni kitab, yəni Allah subhanətlərin kitabı və həmsində ilmul əsər və hansı ki tabinin sahabədən rəvayət etdi. Yəni Allah Rasulü s.ə.v-in hədisləri sünnəsi. Və ilm də budur. İlm yəni, əslində də budur alınmasını. Necə ki, Allah subhanətə Allah öz rəsuluna sallallahu aleyhi və səlləmə vəhid. Yəni, Quran-ı kərimdə nə deyir? Fəstəmsik billəzi uhiyyə ilik innəkə alə sıratın müstəqib. Sənə vəh yolunana sarıl. Sənə vəh yolunana sarıl. Həqiqətən sən doğru yolu üzərindəsən. Məyər Allah rəsuluna sallallahu aleyhi və səlləm vəh yolan nədir? Quran və sünnə. Allah rəsuluna sallallahu aleyhi və səlləm, yəni sünnədə vəh idi. Sünnədə vəhidə Allahın sünnən. وَمَنْ يَنْتِقَ عَنِ الْهَوَى اِنْ هُوَ اِلَّا وَحْيٍ يُوحَى O, heç bir şey, yəni, özündən danışmır və onun danışdığı hər bir şey vəhidir. Necə ki, Nəzm surəsində keçir. Yəni, Allah Rasulü s.a.v. danışdığı, yəni, Qurandır, həm də hədislərdir. Və hədis də sünnədə, hədis də Quran kərim, ikisi də vəhidir. Və Allah subhanət hala da buyurur ki, فَاسْتَمْسِكْ بِلَّذِي اُحْيَ اِلَيْكِ Sənə vəh yolunu sarıl. Sənə vəh yolundan sarılır. Nədir o yol? Allah Rasulü sallallahu aleyhi ve sellem vəh yolundan nədir? Quran və sünnə. Yəni, əsas ilmdə nədir? Quran və sünnə. Həmçinin Övzar rəhməhullah deyir ki, Nəduru mə'l-kitəb və sünnəti heysi dəra. Yəni, biz yəni, kitab və sünnət harada olursa, yəni, biz də oya kitab və sünnə ilənik. Yəni, Allah subhanələ kitabı var, Allah Rasulü sallallahu aleyhi ve sellem sünnəsi ilə bərabərik. Yəni, onlar harada dövr ilərsə, biz də onlarla bərabərik, o ikisi ilə bərabərik. Yəni, kitab və sünnə ilənik. Biz də kitab və sünnə ilənik. Və həmçinin kitab və sünnət nədir? Əhl-i sünnədə məsdərut tələqqi, yəni əhl-i sünnədə ilm mənbəyi, yəni ilmin mənbəyi, ilm götürülən yer məsdərut tələqqi, əhl-i sünnədə Quran və sünnə. Bu ikisi həmçinin əhl-i sünnədə məsdərut tələqqidir, yəni ilmin mənbəyidir, ilm götürülən yerdir, dəlil götürülən yerdir. Və həmçinin bizdən öncəki sələflərin də ilmi məhsbu idi. Necə ki, Övzar rəhməhullahın dediyi kimi. Və şeyh gətirir ki, وَقَدْ كَنْ هَذَا هُوَ عِلْمُ السَّلَفِ عَلَيْهِمْ رَحْمَةُ اللَّهِ ثُمَّ كَسُرَ الْكَلَامُ بَعْدَهُمْ فِي مَا لَا يَنْفَعْ فَالْعِلْمُ فِي السَّلَفَ أَكْثَرْ وَالْكَلَامُ فِي مَنْ بَعْدَهُمْ أَكْثَرْ قال حماد بن زيد قلت لأيوب السختياني رحمه الله العلم اليوم أكثر أو فيما تقدم فقال الكلام اليوم أكثر والعلم فيما تقدم أكثر Və həmçinin şeyx gətirir ki, yəni, bu ikisi yəni, məhz bizdən öncəki sələfin, sahabənin, tabinin elmi də məhz Quran və sünnə idi. Onlardan sonra deyir, kəlam çoxaldı, yəni onlardan sonra danışıqlar artıq çoxaldı. Yəni hansı ki, fayda verməyən danışıqlar çoxaldı. Və deyir, yəni sələfin elmi daha çoxdur. Yəni, sələfdə elm daha çoxdur. Onlardan sonraçılarda isə danışıq daha çoxdur. Yəni, kəlam daha çoxdur. Yəni, sələfdə elm daha çoxdur. Yəni, Quran və sünnə daha çoxdur. Və onlardan sonra gələnlərdə isə yəni, danışıq daha çoxdur. Yəni, Həmməd ibn Zeyd, rəhməhullah, deyir ki, Qultu li Əyyubə Sıxtiyəni, Əli ilmul yəvmə əksər o fimə təqəddəm, deyir. Həmməd ibn Zeyd, Əyyubə Sıxtiyəni, rəhməhullah, deyir ki, İlm bu gün daha çoxdur, yoxsa bizdən öncə keçənlərdə, yəni günümüzdə elm daha çoxdur, yoxsa keçən, yəni bizdən öncə keçənlərdə, yəni sələflərdə və Əs-Sıxtiyan rəhməhullah cavab verir ki, elm, bu kəlam bu gün daha çoxalıb. Yəni ki, faydası olmayan kəlam daha çoxalıb. Lakin elm isə bizdən öncəkilərdə daha çoxdur. Yəni burdan nə qəsd nədir? Yəni kitab və sünnə elmi. Yəni, bizdən öncəkilərdə, yəni Quran və sünnə, yəni bu elmə bağlılıq daha çox idi. Yəni, sələfin elmi daha çox Quran və sünnəyə bağlıdır, nəinki sonradan gələnlərdə.
Hamdun Əl-Qassar rəhməhullahdan deyir ki, ondan belə sual verirlər ki, yəni, sələfin sözü nə üçün bizim sələfin kəlamı, danışığı nə üçün bizim kəlamımızdan daha faydalıdır, daha bərəkətlidir. Yəni, sələfin dediyi sözlər bizim dediyimiz sözlərdən daha faydalıdır. Nə üçün? Şeyx də cavab verir ki, çünki onlar لَأَنَّهُمْ تَكَلَّمُوا لِعِزِّ الْإِسْلَامِ وَنَجَاتِ النُّفُوسِ وَرِضَ الرَّحْمَنِ وَنَحْنُ نَتَكَلَّمُوا لِعِزَّةِ النَّاسِ وَطَلَبُ الدُّنْيَا وَرِضَ الْخَالِقِ Necə ki, Beyhəqə rəhməhullah, Şüəbul İməndə bunu rəvayət etmişdir və Əsbəhən rəhməhullah, Hilyatul Əvliyədə bunu rəvayət etmişdir. Deyir ki, sual verirlər ki, nə üçün sələfin, yəni sələflərin sözü bizim sözlərimizdən daha faydalıdır. O da cavab verir ki, çünki onlar, yəni İslamın izzətlənməsi üçün və nəfslərin qurtulması üçün, qurtuluşu üçün və həmçinin rəhməni, yəni Allah Subhanahu və Teala razı salmaq üçün danışırdılar. Yəni, onlar bundan ötürü danışırdılar. Lakin biz isə yəni, öz nəfsimizin izzətlənməsi üçün və dünyanın tələbi üçün və insanların razılığını qazanmaq üçün danışırıq, deyir. Və deyir, ona görə də yəni, sələfin sözü bizim sözümüzdən daha faydalıdır. Və Allah daha doğrusunu bilir. Subhanəkə Allahümə və bihamdikə əşhədu əllə ilə illə əstəğfirullah və ətubu iləyk.